Şuşaya bağlanırıq. Ən son məlumatları birbaşa bağlantıda əməkdaşımız Sədaqət Süleyman çatdıracaq. Bir daha salam Sədaqət, buyur, eşidirik səni. Salam, hər vaxtınız xeyir olsun. Şuşadan yenidən salamlayırıq sizi. Qlobal Bakı Forumunun Şuşada keçirilən panel iclasları artıq başa çatdı. Məhz qonaqların hazırda şəhər gəzintisi başlanılıb. Biz isə indi Şuşa Şəhər İcra Hakimiyyətinin binasının yerləşdiyi ərazidəyik. Məhz burada gülələmiş heykəllər də bilirsiniz ki, yerləşir. Məhz qonaqlara həmin gülələmiş heykəllərlə bağlı məlumat verilir. Diqqətə çatdırıldı ki, həmin büstlər vaxtilə Şuşa şəhərini bəziyirdi. Məhz işğal müddətində onlar zədələnib. Lakin Azərbaycan 30 illik fasilədən sonra tarixi ədaləti bərpa edərək torpaqlarını geri qaytarmağa nail oldu. Bugün artıq həmin o zədələnmiş, gülələnmiş heykəllər erməni vandallığını nümayiş etdirmək məqsədi ilə məhz Şuşaya yenidən geri qaytarılıb. Və nəzərinizə çatdırım ki, qonaqlar buradan sonra Şuşanın digər gəzməli, görməli yerlərində olacaqlar, tarixi yerlərində olacaqlar. Qala divarlarına gəzinti də nəzərdə tutulub, eyni zamanda Vaqifin məqbərəsinə, Cıdır düzünə də baş çəkəcəklər. Ümumilikdə isə o nəzərinizə çatdırım ki, qlobal dünya nizamına təhdidlər mövzusunu əhatə edən bu dəfəki forumda 50-dən çox ölkədən 400-ə yaxın nümayəndə iştirak edirdi. Məhz qonaqların Şuşa səfərindən sonra, şəhərlə tanışlıqdan sonra onlar Füzuli Beynəlxalq Hava Limanına gedəcəklər. Məhz bununla da biz deyə bilərik ki, artıq 9-cu qlobal Bakı forumu öz işini yekunlaşdırmış olacaq. Belə çatdırmaq istədiyimiz məlumatlar bunlar idi. Buyurun, söz yenidən sizdədir. Çox sağ ol Sədaqət, ətraflı məlumata görə.